Novruz bayramı bu il ABŞ paytaxtı Vaşinqtonda Ağ Evdə də qeyd edilib. ABŞ-ın birinci xanımı Michelle Obama Novruz bayramının qeyd edildiyi ölkələrin Amerikada yaşayan nümayəndələrini qəbul edib. Hello everyone. Naruzatan Mubarak. Toplaşanlara Novruz mübarək deyən birinci xanım Michelle Obama Ağ Evin bu bayramın qeyd edilməsi üçün çox münasib bir yer olduğunu deyib. Ağ Ev xalq evi deməkdir, yəni bizi bir ölkə alında birləşdirən, mədəni və ənənə baxımından müxtəlifliyimizi əks etdirən bir yerdir, deyə xanım Obama bildirib. O, Novruz ənənəsindən danışaraq deyib ki, yazın gəlişi ilə əlaqədar 3000 ildən artıq tarixə malik bu bayram yaxın şərq, Asiya və dünyanın bir sıra ölkələrində, o cümlədən Birləşmiş Ştatlarda da qeyd edilir. Bu, torpağın yaz mövsümü yenilənməsinin qeyd edildiyi bir bayramdır. Bu dövrdə əvvəlki il dəyərləndirilir, qarşıdakı il sağlamlıq və firavanlıq üçün yeni təhüdlər verilir, deyə xanım Obama bildirir. Birinci xanım Michelle Obama Novruz münasibəti ilə Ağ Evdə xonça hazırlandığını, dəvət olunmuş qonaqlar üçün yeməklər hazırlamaq üçün xüsusi aşbazın dəvət edildiyini qeyd edib. Tədbirdə Amerikanın İpək Yolu rəqs ansamblı müxtəlif xalqların milli rəqslərindən ibarət konsert proqramı hazırlayıb. Ansambl Nəlbəki Azərbaycan xalq rəqsini ifa edib.